Svetlovsk vilayətində vəziyyətə baxan Azərbaycanlı qanuni oğru vəfat etdi. Kriminal aləmdə Rusiyanın Svetlovsk bölgəsində vəziyyətə baxan və Sedoy kimi tanınan Azərbaycanlı qanuni oğru Ağayar Ağayev Yekaterinburqda dünyasını dəyişib. Sözün düzü xəbər verir ki, bu haqda məlumatı Crime Prime saytı Avtoritetin əhatəsindəki mənbəyə istinadən yazıb. Onun sözlərinə görə, Sedoy 17 iyul 55 yaşında uzun sürən xəstəlikdən sonra ölüb və Azərbaycanda dəfn edilib. Ağayar Ağayev, qanuni oğrular Rövşən Lənkaranski və Lotuqulni maraqlarının Uraldakı təmsilçisi olub və 4 saliyə Katrenburq tərəvəz anbarının yenidən bölüşdürülməsində iştirak edib.